Mən ilk dəfə narkotiki 14 yaşımda dadına baxmışam. Mənim bir dənə fikrim var idi. Mən sabah pul hardan tapım ki, gedim narkotik alım. Uzun illərim keçdi. Gözəl illərim, gənc, cavan illərimi bu xəstəlik aldı. Kaş ki, elə vurduğum ziyan maddi olardı. Yəni, onu qaytarmaq asandı. Bu günlər işləyirik, çalışırıq. Amma o mənəvi ziyanı qaytara bilmirəm. O illər, hansı illər ki, sönüb baxıram, bir saniyə kimi ötüb keçdi də. Bu 23 il necə gəldi, getdi bilmirəm. Reportajımın qəhrəmanları Vüsal və Dadaş. İki dost, iki həmkar, iki keçmiş narkotik istifadəçisi. Bəli, keçmiş. Onlar bir zamanlar narkomaniya bəlasının qurbanı olsalar da, bugün həmin bəladan tam sağalıblar. Və bu asıllıqdan əziyyət çəkənlərin sağalmaq üçün üst tutduqları mərkəzin əməkdaşı kimi fəaliyyət göstərirlər. Bir dəfəyinin heç nə olmaz sözü var, hansı ki, o bir. Bir dəfəyindən çox şey olur. Mən bir dəfəyinin heç nə olmaz dedim, 14 yaşımda bir tüstü aldım, iki tüstü aldım. Və ondan sonrası gəlir. Bir də onu da ayıldım ki, mən ki, konkret ağır narkotik edirəm və bunu davamlı olaraq hər gün edirəm. Ümumi ilişdə 19 ilə yaxın istifadəm olubdu. Sırf ağır narkotik 6 il istifadə eləmişəm. İtirdiyi gəncliyini geri qaytara bilməsə də, indi Dadaşın bir məqsədi var. Ailəmi xoşbaxt eləmək istəyirəm. Valideynlərimə sevgi qayğı göstərirəm ki, nəyinsə əvəzini ya da ki, itirdiyimi yenidən qazanmaq. Onu itirmişəm, qazanmayacağım, amma ondan yaxşısını eləmək istəyirəm. Vüsal da uzun illər narkotikdən əziyyət çəkib. Gənc yaşlarında bu zərərli vərdişin qurbanı olub. Narkotik asılılıq onun idman karyerasını məhv edib. Ailəsi ilə münasibətlərində keçilməz səhvlər yaradıb. Uzun illərim keçdi. Gözəl illərim, gənc, cavan illərimi bu xəstəlik aldı əlimdən və özümdən əlavə. Mən valideynlərimin, doğmalarımın yuxusuz gecələrini aldım əllərimdən. Mən onların həyatını da xəstələndirdim. Necə ki, özüm əziyyət çəkirdim, onlara da əziyyət verirdim. Narkotik asıllıqdan xilas olmaq mümkündür. Bunun üçün sadəcə əzm və iradə lazımdır. Narkomaniya ilə mübarizə təkcə kampaniya xarakterli deyil, davamlı siyasətdir. Bu mübarizədə ən böyük yük ailənin üzərinə düşür. Xüsusilə də ailənin öz nəzarət funksiyasını, monitoring funksiyasını lazımınca yerinə yetirməməsi, uşağın hansı vərdişlərə yiyələnməsi, hansı işlərlə məşğul olması, gəlirinin və yaxud da əldə etdiyi maddi vəsaitin hara xərclənməsi, kimlərlə əlaqədə olub-olmaması haqqında məlumat almaması və yaxud da ki, buna müəyyən qədər laqeyd yanaşması uşaqların ailədən müəyyən qədər uzaqlaşmasına, bu cür narkotik vasitə aldəçilərinə və yaxud da narkotik istifadəçilərinə çevrilə bilər. Ötən ilin statistikasına görə ölkəmizdə narkomanlığa və narkotik vasitələrin qanunsuz dövriyyəsinə qarşı 10060 cinayət faktı aşkarlanıb. 7 tondan artıq narkotik vasitə və psixotrop maddə qanunsuz dövriyyədən çıxarılıb. 8777 nəfər cinayət məsuliyyətinə cəlb edilib. Bütün bunlar kifayət qədər ciddi rəqəmlərdir. Bu ilin statistikasına gəlincə isə bu ilin 4 ay ərzində deməli 1 ton 569 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb ki, onun 1 ton 191 kiloqramını marixuana, 305 kiloqramını heroin təşkil edir. Bundan başqa 92 kiloqram psixotrop maddə olan metamfetamin də qanunsuz dövriyyədən çıxarılmışdır. Bu il ərzində, yəni 4 ay ərzində narkotiklə əlaqəli 3733 fakt müəyyən olunub ki, bu faktlar üzrə də 2117 nəfər cinayət məsuliyyətinə cəlb edilibdir. 2023-cü ildə 36659 9 nəfər narkomaniyanın yaratdığı fəsadlarla bağlı dispanser nəzarətinə alınıb. Narkotik asıllıqdan dünyasını dəyişənlərin sayı isə son 7 ildə 1092 nəfər təşkil edib. Dünyada isə 2023-cü ildə 11,8 milyon insan narkotikin qurbanı olub. Vüsal Arifsoy, Emin Əhmədzadə, Xavər Zahirova, ASTV Xəbər.